Salam əleyküm, əziz dostlar, dəyərli insanlar, astrologiya həvəskarları. Bugün yenə mən sizinləyəm, öz YouTube kanalımda davamiyyətimi gətirirəm və illər üstündə doğulan insanlar haqqında verilişimin 7-ci ayı gəlir. Bu ay məhz qaban ili haqqında olacaq. Qaban ili haqqında mən çox verilişlərdə çəkilmişəm və qabanların nə xüsusiyyətə, nə bir xasiyyətə malik olduğu haqqında dəfələrlə çıxış etmişəm. Artıq mənim YouTube kanalımda çoxlu verilişlər var. Keçən il bürclər dünyası haqqında verilişlərimin, silsilə verilişlərimin 12-sini yerləşdirmişəm və hər kəs bu bürclər haqqında, özü haqqında məlumat almaqdan ötürü YouTube kanalıma müraciət edir və öz xasiyyətinin necə bir insan olduğu haqqında müfəssəl məlumat götürür. Artıq bu ildən 7-ci aydır ki, bəs bürclər dünyası verilişinin tamamını bitirəndən sonra bəs 12 il üstündə insanlar bərqərar olur. Bu haqda mən verilişlərimi çəkirəm. Artıq 6 müsbət il haqqında mən veriliş yerləşdirmişəm. Hər kəs istəsə it ili, at ili, pələng ili haqqında. Dostu üç bucağındadırlar bunlar. Bir də öküz ili, vaşaq pişi ili və əcdaha ili haqqında mən silsilə verilişlərimi YouTube kanalıma yerləşdirmişəm və nəyi var onların xasiyyəti barəsində öz 40 illik təcrübəmdə bir Azərbaycan astroloqu olaraq tədqiqatlarımı görüb götürüb və insanların necə bir xüsusiyyətdə, hansı pozitiv, negatif tərəflərini mən orada cəmləndirmişəm. Artıq hər il üstündə doğulan haqqında mənim neçə illik təcrübəm məni bunu vadar edir ki, mən insanlar qarşısına çıxım, bu barədə öz tövhəmi verim və bir növ insanlara anladım ki, insanlar bəs illər üstündə bərqərar olanda onların xasiyyətinə 25% il dəlalət edir. Əsas insanları bürclər idarə edir, 75%. 25% isə məhz illər burada fərq rol oynayır. Tutalım, itin qoçu varsa ailədə, bir də var qabanın qoçu, qız uşağı, bacısı. Deməli, bunların fərqini mən burada çox aydınlıqla dürüst müzakirə edirəm və həmin adamın ili mənfi olduğuna görə qaban. Məhz qabanın qoçu, istir qız, istir oğlan, bacı qardaş olsun, o həmişə düzgünlükdə, halallıqda, vətəni sevməkdə, ananı, atanı sevməkdə itin qoçuna uduzur. Ona görə də hər şey A-dan Z-yə gedir, Ali-dən A-diyə gedir və 144 xasiyyətli insanın şifrəsini, yəni mən 144 xasiyyətli adam haqqında cədvəl tərtib etmişəm, onu bu yaxın gələcəkdə YouTube kanalımda yerləşdirəcəm. Deməli, insanlar hamısı eyni cür ola bilməz, eyni xasiyyətdə ola bilməz. Hər kəs də bilir ki, bir ailədə 7, 8, 12 uşaq varsa, hər hənin bir cür xasiyyəti var, ata-ananın başqa cür. Yəni, bu elmin Azərbaycanda olmaması və bu yaxınlarda bu elmdən bir neçə ildir ki, bütün telekanallar, bürclər, astrologiya haqqında məlumat sızdırması insanları marifləndirməyə gətirib çıxarıb. O cümlədən də bilavasitə 2019-cu ilin məhz oktyabr ayından avqustun 25-dən mən sosial şəbəkələrdə bacardığımı edirəm və insanlara anladıram ki, burada astrologiya elmi böyük rol oynayır. Astrologiya elmi ilə məşğul olun. Ən azından 25-34% astrologiya elmindən məşğul olan adamlar həyatda səhvə yol vermirlər. Nəyə görə ki,
Onlar öz övladlarını düzgün tərbiyə edirlər, ərə düzgün gedirlər, həyat yoldaşını düzgün seçirlər, dostluqda, yoldaşlıqda, kollektivdə və ali insan olmaqdan ötürü tərbiyə, savadlı olmaq vacibdir. Ona görə də məhz qaban ili 6 mənfi il üstündə bərqərar olur. Olub və bu kitablarda bu belədir, bu tək mənim fikrim deyil. Hərçənd ki, bu 40 ildə, 35 ildə mənim çoxlu qohum əqrəbam, ən yaxın əzizlərim, doğmalarım, dostlarım, qonşularım, bəs qaban ilində mən onlarla yol gəlirəm, ömür gün çürüdürəm və onların necə bir xasiyyətə malik olduqlarını, axır ki, onları özlərinə sübut etmişəm və onlar içində müsbət, pozitiv adamlar, düzgün tərbiyə almış, savadlı insanlar, egoist olmayanlar, hamısı deyir ki, Cərlo mənim, sən həqiqətin özüsən, sən nöqtəni vurursan, bizim xüsusiyyətimiz budur. Biz bundan artığını edə bilmərik. Ona görə də qaban illində olan adamlar yeganə ildir ki, bunlar insanları dəyərləndirə bilmirlər, insana qiymət verə bilmirlər. Hamıya, bütün insanlara eyni gözlə baxırlar. Deyirlər ki, insandır da, mən bacardığımı eləyirəm. Xoş əyyamlar silsiləsinə aiddir. Qaban elini haqqında danışanda, kitablarda yazılır. Qaban eli xoş əyyamlar. Onlar ancaq hər şeyə gülə-gülə, xoş niyyətlə, xoş sifətlə, xoş aura ilə gedirlər. Və dostunu, tanışını, hətta oğlunun, qızının nə xasiyyət olduğunu bilmək istəyirlər, ancaq bilmirlər. Bilənlər var 25%, 34%. Bu elmlə məşğul olanlar. Ona görə də məhz qaban elində olan adamlar yeganə insanlardır ki, problem yaşayırlar. Onların həyatları çox çətin keçir, baxmayaraq ki, xoş adamlardır. Ona görə ki, insanlara hamıya eyni gözlə baxırlar, eyni yaxşılıq edirlər. Onlar mənfi ilə müsbəti seçə bilmirlər. Harada özlərindən uzaq, keyfiyyətsiz, harada xoş olmayan insanlara dəyər qiymət vermək onların elə bil ki, amalıdır. Yəni, onlardan ləzzət alırlar. Ona görə ki, özlərində də bu xüsusiyyətlər var. Xoş adamdır. Gülə-gülə artıq neçə illər bir kollektivdə işləsə də müəyyən bir vaxtdan sonra onun mənim kimi iş yoldaşı, tutaq ki, it, qoç, pələng və yaxud da əcdaha, öküz, pişik onların necə bir xasiyyət olduğunu bilir və onlara etiraf edib üzünə vuranda onun xoşuna gəlmir. Ona görə ki, deyir, yox, mən xasiyyətim bu idi, mən bacardığım budur, ancaq ümumiyyətcə bu ilin torpaq ünsürləri, buğa qız oğlaq, bu ilin, yenə deyirəm ki, qaban ilinin qoç şiroxatan bürclərində olan qabanlar ən yaxşı ali insanlardır. Bunlar 75% cəmiyyətdə ancaq xoş hisslərlə, xoş hadisələri cərəyan etməklə, yəni xoş hadisələri qarşılamaqla və gözəl ailə bahçısı olaraq ömürlərini başa vururlar. Ancaq qaban olduğuna görə bəzən etiraf ediblər ki, doğrudan da mən qabanam, mən insanı tanıya bilmirəm, məndə istər-istəməz, yenə deyirəm ki, insanlara qarşı xoş niyyət var, ancaq məni bəyənmirlər. Bu, onların taliyə yazısıdır. Hər bir qaban öz taliyə ilə barışmalıdır və onların mənfi il olmağını mən Azərbaycanda birbaşa dilə gətirirəm. Ona görə ki, bu kitabları əsasındadır. Bu, mənim qoşmam deyil. Heç də mənim qabanları aşağılamaq, onları mənfi hesab etmək deyil. Mən çox obyektiv, yenə deyirəm ki, insanam, ilimə, bürcümə görə və məni tanıyanlar tanıyır. Mən ya tərif xoşlamıram, ancaq mühakimə etmək qərarını Allah Taala mənə verib və mən hər bir bilgili astrologiyadan başı çıxan psixoloqlarla mənim işim yoxdur. Psixoloqlar astrologiyanı bilmirlərsə, onlar həyatda uduzurlar. Ona görə ki, onlar yarımçıq psixiatrlardır. Yəni, astrologiya elmini bilən adam məni əgər efirdə görüb bəyənmirsə, mənim nömrəmə zəng vursun. 070-928-1958
nömrəm orada var və biz müzakirə eləyək və mən əgər səhv etmişəmsə etiraf edirəm ki, nə səbəbə görə mən bunları mənfi adlandırıram, bu ildə doğulan adamları. Bu mənim sadəcə bilgilərimin nəticəsidir. Yenə deyirəm ki, ətrafımda qohum əqraba içində çoxlu uzun illərdir qaban ili ilə mən dostluq yoldaşlıq edirəm. Bir də ki, qaban ili yeganə ildir ki, heç nədən çəkinmir, qorxmur, ürəklidir. Onun bir dənə qorxduğu canlı varsa da ilandır. İlan ilində olan adamlardan uzaq gəzir, ilandan zəhləsi gedir, ilanla həyat yoldaşı quran qabanla ilanlar hamısı ayrılıblar. Heç mən bu nikaha girməyi də arzulamıram heç kimə. Ona görə ki, 6 yaş fərqi ilə əgər qızın tutalıq 95 təvəllüddürsə, 89 ilə ailə həyatı qurmalı deyil. 2007-dirsə, yenə deyirəm ki, 2001 ilə ailə həyatı qurmalı deyil. Ona görə ki, 6 yaş fərqi şeytan rəqəmi deyilir. Bu belədir və kitablarda da göstərilir ki, hər bir il özündən 6 yaş fərqi ilə oturub durmalı deyil. Və bugünkü gündə qaban soyuq ölkələrdə məşhurdur. Yəni, bu canlılar burada çoxdur. Rusiyadan tutmuş. Deməli, bütün soyuq ölkələrdə qaban var. Xaçpərəst dünyasında xristiyanlar qabanlara böyük hörmət etiqad edirlər. Ümumiyyətcə, ilan da ki, isti ölkələrdə olur. Ona görə bunlar bir-birindən uzaqdır. Yaxşı ki, uzaqdır. Ümumiyyətcə, hər bir ilin özündən xoşu gəlməyən illəri var. O cümlədən də ümumiyyətcə, mən deyərdim ki, qaban yeganə ildir ki, məhz qorxur. Bir də bir canlı var, o da itdən qorxur. İt ilindən. Mən məsələn bunun şahidi olmuşam 40 ildə. Adi məsələn ovçu gedir meşəyə qamışlıqdan, o it o qabanı çıxarır, ovçunun ovuna tuş gəlir. O hiss edir ki, it onun düşmanıdır. Ümumiyyətlə, real həyatda da, bacı qardaşlıqda da, qohumluqda da, dayı bacı oğulluqda da qabanların itdən zəhləsi gedir. Elə zəhləsi gedir ki, heç onu görməyə gözü yoxdur. Ancaq çarəsizlikdən, yəni savadı varsa, bilgisi varsa, o ilə uzun müddət yoldaş olurlar. Ona görə də it ilində olan adamlar qabanların eyblərini açdığına görə, onların mənfisini dediyinə görə qaban həmişə itdən uzaq gəzir, ömrü boyudakı itdən hesablaşmır. Hesablaşır 25-34%. Belələri də var, mənim əhatəmdə də var, mənim qabanlara çox böyük hörmətim var. Ona görə ki, yaxşı adamlardır, mən onları, mənim ilimdə, bürcümdə olan adamlar qabanlara məsləhət verəndə, əgər qaban savadsızdırsa, yiyəsizdirsə, yaxşı tərbiyə almayıbsa, qıcıqlanır. Ona görə də qaban dostluq üç bıcağında keçilərlə, qoyun illəri ilə 100-100 anlayırlar. Ona görə ki, keçilər də elə qabanlar kimi insan tanıya bilmirlər. 25%, 34% adam tanıya bilmirlər. Onlar da, yenə deyirəm ki, itdən, atdan, pələkdən məsləhət almalıdırlar ki, biz kiminlə oturaq duraq, necə münasibət quraq. Ancaq keçi məhz qoyun ili, keçi qabanla dostluq eləyir, 67-71 ilə dostluq eləyir, 71 ilə də üstünə yenə 4 gələndə 75 pişi ilidir. Pişi ili dinç, sakit, qabanla keçidən üstündür. Ona görə ki, onların müsbət il üstündə doğulmaqlarını mən vurğulamışam. 6 dənə güclü ildən ibarət komandada yerləşir və məsləhət verməyi həmişə özlərinə borc bilsinlər. Keçi, qaban həmişə pişikdən məsləhət almalıdır. Ona görə ki, pişiklər çox siyasətçil, bütün dünyanın aparıcı, xarici işlər naziri, diplomatlar pişiklindən seçilir. Və harada onlar xidmət edirsə, öz vətəninə canla başına xidmət edirlər və öz vətəninin müdafiəsində möhkəm dururlar. Ona görə də keçi, qoyun, bunlar pişik dostluq üç bacağındadır. Bir də keçinin qabanın ən yaxın dostu meymundur. Ona görə ki, meymun hiləgərdir. Meymun haqqında da danışılacaq.
Meymunun hilegərliyi qabana xoş gəlir. Gülə-gülə onlar birləşib hər bir adamı uda bilirlər. Ona görə də meymunun hər hərəkəti qabana xoş gəlir. Qaban xoş əyyamlardır, meymun da hiləgərdir. Elə yaxşı axtaranda qaban özü də hiləgərdir. Nəyə görə? Qaban ilinin yəni əsas da ki mənfi bücləri, əkizlər, tərəzi, dolça çox gözəl ustalıqla idarəçiliyi ələ alır. Bütün kollektivlərdə müdiriyyətin harada işləyirsə oranın hörmətini, rəqbətini qazanırlar. Yəni bu günlər çox usta, astəgəl və özlərini çox bilmiş aparırlar. Ancaq bir şey də uduzurlar ki, övlad tərbiyəsində onlar yanlışlıq edirlər və övladlarını öz canlarından artıq istəyirlər. Və bu da 18-24 yaşdan sonra məğlubiyyətə gətirib çıxarır və övladları həmişə qabanı, qaban qadını, kişi qabanı pis vəziyyətdə qoyur valideynlərini. Ona görə ki, övladını ərkə söyün böyüdən hər bir qaban cəzaya məhkum olur. Yeganə bir 65% insan bax bu zülümlə yaşayır. 35% mənim sözümə baxan, mənim kimi insanlardan, yəni bu elmdən bəhrələnən adam övladına qarşı ana bətnindən başlayaraq 18 yaşına kimi, 24 yaşına kimi çalışsın, qəddar olsun. Ya özü olmasa da xanımı, əri güclü bürdüsə, o övladını heç olmaya minimum 51%, 55-65% yaxşı olmağına gətirib çıxarır. Ona görə də qabanların ən müsbət tərəfində dedim, mənfi tərəfində ki, ondan ibarətdir ki, qabanlar harada özü xasiyyətli adamlar var, onlarla xoşallıq tapırlar. Bir sözlə ki, əgər o ali, yəni öz üzərində işləsə, yəni və mənim kimi insanlar bu elmdən bəhrələnsə, onlar çox şeyə nail olurlar. Ona görə də real həyatda qabanlar ümumiyyətcə yaxşı adam gedirlər, yaxşıdırlar, xoş əyamlardır, hər şeyə əlbəl reaksiya verməsə də tez cırnamırlar, səbirlidirlər, sadəcə həyatın axarını tutmağa bacarırlar. Ancaq ümumiyyətcə qaban ilində istir kişi, istir qadın düzgün nikaha girmədikdə qadınlar əsasda onların ömürləri qısa olur, 50-60 il. Ona görə ki, onlar elədiyi yaxşılıqları övladlarından arzulayırlar ki, görsünlər ağ bir şey olanda onu görmürlər. Ona görə ki, övladlarını o dərəcədə harın, tox böyüdürlər ki, deyil, deyilmə, incitmə, böyüyəndə düzələcək. Harada cavan vaxtı, uşaq vaxtı düzəlməyirsə, böyüyəndə harada düzələcək. Arvad ağuşuna girəndən sonra hansı oğlu ananın sözünə baxar? Deyil, anam axmaqdır, pisdir. Yəni, onların övladları valideynləri həmişə həyat yoldaşına satırlar. Yəni, ümumiyyətcə, istir qadın, istir kişi olsun. Yəni, bugün xoş əyyamlar axırda məğlubiyyətə düçar olurlar. Bu da onların mənfi olmağından xəbər verir. Ancaq mən hər bir kəsə öz taliyi ilə yaşamağı, öz taliyində bu elmdən bəhrələnməyi və mənim sözümdən cırnayıb, əgər xoşu gəlməyən insanlar varsa, mənim heç bir onlarla şəxsi qərəzliyim yox. Mən sadəcə qabanlara olan münasibəti bir astroanalitik kimi dilə gətirdim. Əgər bu barədə müfəssəl xəbər tutmaq istəyən insanlar mənim nömrəmə söhbət eləyək, telefon açsın və mən onları elə açılmayan sirlərini də onlara danışa bilərəm. Real həyatda Azərbaycan alimləri arasında, bəstəkarlar arasında, yazarlar arasında, artistlər arasında çoxlu mən qaban ilində adamlar tanıyıram. Birini misal çəkəcəm. Ona görə ki, mən özümə söz vermişəm ki, sağ salamat adam haqqında danışmayacağım. Ona görə ki, onlar insan, 70% insan başa düşmür. Deyil, mənim haqqımda niyə danışdın? Bugün Səyavuş Aslan, Azərbaycan xalq artisti, 35-ci il sentyabrın 2-sində olub. Yoldaşı da 39-cu ilin yanvarın 28-sində. Dolça ilə qız bürcünün uğursuz nigahından və uşaqlarını düzgün tərbiyə etmədiklərindən bugün onun övladları televizorda bir reklam olundu. Özləri barəsində də çoxlu verilişlər apardı. Uşaqlar ikisi də
pis bir ömür yaşadılar. Adi bir misal, xalq artisti öz uşağını tərbiyə edə bilməyir. Bax, budur əsas qayə. Mən belə misalları yüzlərlə çəkə bilərəm. Mənim bilgilərim yetərincədir. Mən qaban ilə haqqında, nəinki qaban, gələn verilişdə keçi haqqında danışacağım. Bunların biraz utancaqlığı, biraz elmə səti yanaşmağı, yəni bugünlərin ata-anadan ərkəsoyun böyümələri özlərini məğlubiyyətə gətirib çıxarırlar. Yəni, ümumiyyətcə, mən siyasət meydanından da başım çıxır, idmandan da deyərdim ki, bugünlərin siyasət aləmində Azərbaycanı idarə edən hökumət nümayəndələrinin hamısının doğum tarixini bilirəm. Ancaq bir nəfərin adını mən açıqlayacağım ki, o insan xoş bir adamdır, qaban elindəndir, həm də ki, o dünsürlüdür. O boyda xeyriyyəçi insan olub ki, onun adı gələndə hamısı baş əyir. Deyir ki, doğrudan da Rəsul müəllim Quliyev çox yaxşı adam olub. O 47-ci il dekabrın onunlandır. Yəni, qabanlar adam tanımadığına görə bugünləri mühacir həyatı yaşayır. Adam tanımır da. Bu tanıdığı adam tanısaydı bugün o mühacir həyatı yaşamazdı. Ən yaxşı etibarlı insana o üz çevirdi. Dedi ki, sən düz adam deyilsən. Məsələsidir. Bax, belə enç olub o Azərbaycandan köçüb gedib. Mən Rəsul müəllimə böyük hörmətim var. Bəlkə mənim səsimi eşitdi. Rəsul müəllim bəs qabanın od ünsürlüsüdür. Qoç şiroxadır. O ancaq xeyriyyəçilik üçün yaranıb. Yenə deyirəm ki, məhz qaban ilinin oğlaq bürcü, buğa qız bürcü ancaq yaxşılıq üçün yaranıblar bunlar. Bunlar pozitiv adamlar gedir. Yəni mən yenə Rəsul müəllimə sağ salamat vətənə dönməyi öz elində obasında öz ölkəsində yaşamağı arzulayıram və onun müsbət adam olmağını bir münəccim astrolog kimi mən qeyd edirəm. Ümumiyyətcə hər bir adam haqqında mən yenə deyirəm ki dəqiqələr saatlarla danışa bilərəm. Ancaq ümumiyyətcə vaxtın məhdud olmağı və məni suçluyurlar ki, Cərula müəllim, sən qaban haqqında dedin, ancaq heç nə danışmadın. Mən yenə deyirəm ki, qaban haqqında mən dedim, yenə deyirəm ki, 6 mənfi bürcdən birisidir. Yəni, onlar mənfi də olsa, xoş niyyətlidirlər, yəni savadlı, bilgili olsalar, torpaq, od ünsürlüləri super insanlardır. Ona görə də cəmiyyətdə bu harmoniyanı təşkil edir. Yəni, hamısı eyni ola bilməz ki. Ancaq bunlarda savad, təhsil olmadıqda egoistiyə atırlar və dediklərini deyirlər, dediğimiz dedikdir deyirlər. Bu elə olanda onlar hörmətdən düşə bilərlər. Etiraf etmək qabiliyyətləri var, ancaq əlbəl yerində etiraf etmirlər. 1-2-3 gündən sonra etiraf edirlər, ona da şükür. Ancaq yenə deyirəm, əhatəmdə çoxlu qabanlar var, onlar mənim səsimi eşitirlər, mənim verilişimə baxıblar, mənə irad tuta bilərlər, canlı-canlı onlarla görüşmüşəm, görüşürəm və görüşəcəm və mən onları udmamışam. Mən bu elmə sövq etmişəm ki, bacım, anam, dayım, əmim, qardaşım, qonşum, sən qaban ilisən, sən axı özü-özü yıxmısan, sən özün-özünü ailə zəminində 65% bu adamlar istədiklərini 50-60% yaşa, ağ birçək, ağsaqqal olanda övladlarından heç nə gözləmirlər. Deyir ki, deyərim, mən başını bıraxmıyorum, özləri bilərlər. Mən öz həyatımı indindən sonra yaşayacağım. Belə şey olar. Ona görə də bir tədqiqatçı, astrolog, bu elmin bilicisi olduğuma görə mən bugünlərim Azərbaycanın ana kanallarında yer almağa, yəni bugünlərim hansısa bir verilişi həftədə iki dəfə aparmağa və insan psixologiyasını insanlara ötürməyə tələsmirəm. Sadəcə istəyirəm ki, doğrudan da mənim kimi insanlar onlarla yox, yüzlərlə olsun. Var psixologlar, məni bəyənməyənlər özləri bilərlər. Mənim bu söhbətimi yeganə bir 12% bəyənməyən adam olar. Zəhmət çəksin, zəng vursun mənə ki, mən sənin söhbətindən hesablaşmıram. Ancaq hər bir kəsin mənfisini demək lazımdır. Müsbəti də lazımdır. Yalancı təriflə insan onsuz da anışlaq olaraq axırda kəlləməyə Allah yuvarlanır dərənin dibinə. Yalancı tərif nəyə lazımdır? Ona görə də mənim kimi ağladanın yanında oturub durmaq lazımdır. Güldürənin yanında yox. Ona görə də
verilişinin son gayesi bundan ibaretti ki hoş eyyamlar olan Qaban elinde olan adamlar öz etrafında olan insanlara astrologiyanın gözəlliyi haqqında danışsın, bilsinler və nikahlarını da bürclər əsasında qursunlar. Bütün valideynlərə mən tutub deyirəm. Əsas da mənə baxan valideynlərdir. Yəni illərin də çox böyük rolu var. Hər kəs dostluq üç bıçağında qaban, keçi, pişik ilində olan adamlarla dostluq yoldaşlıq eləsinlər. Əkizlər tərəzi dolçayla yüzə yüzdür. Bunların heç bir problemi yoxdur. Hava ünsürlülər, od ünsürlərlə qaban, keçi, yenə deyirəm pişik ilində olan adamlar meymun ilindən də gedər. Yəni onların dilini bilir. Ümumiyyətcə bu elmin nə dərəcədə yaxşı olmağı, gərəkli olması bir neçə ildən sonra bilinəcək. Ümumiyyətcə mən hər bir qaban ilində olan adama uğurlar arzuluyuram. 6 dənə mənfi bürcün ikincisi gedir qaban ili. Ona görə ki, keçən verilişdə mən ilanlar haqqında danışdım. İlanlarda müdriklik var. 36 yaşdan sonra ağıllanırlar. Qabanlar elə ilana baxanda az ağıllanırlar. Elə kör tutduğunu bıraxmayan kimi elə birbaşa düzünə gedirlər. Yəni ki, biz haqlıyıq. Hətta ən çox mühacir həyatı yaşayan Rəsul Quliyev kimi qaban elindəndir. Bəzən öz ailəsindən bezib elə ölkədən çıxıb getmək istəyirlər. Ona görə də qabanın ilan, qaban. Bunlar bir-birini tamamlamır. İkisi də mənfidir. Gələn ay keçi, qoyun ilə haqqında danışacağım. Qoyunlar da haqqında həm fikirəm. Ümumiyyətcə keçidir, qabandır, ilandır. Bu illər orta şəkər deyirlər. Yaxşıdır. Mən bunları insanları tanımağa çağırıram. Və mənimlə az da olsa hesablaşmağa çağırıram ki, Cərula müəllim bu elmin bilicisi yox. Sadəcə mən bu həyatımı bu elmə həsr etmişəm və bu elmin gözəlliyini insanlara vəsf etməkdən ötürü canımdan da qanımdan da keçməyə hazıram. Bu üç bürcdən sonra yenə meymun ili gəlir, xoruz ili gəlir, bir də ki siçan ili. Bunlar da mənfi gedir, mənfilərin də öz gözəlliyi var. Mənfi o demək deyil ki, pisdir. Bədəndə 12 üzv insanı idarə edir. Bəli, baş, göz, ürək, damar, qan sistemi var. Yəni, əl ayaqda olmalıdır da. Yəni, 12 dənə il, 12 dənə hissəni idarə edir. Bu təbabətdə belə qanuna uyğunluq var. Və ümumiyyətcə, hədislərdə belə bir deyim var ki, bir yurtda yoxdursa sağlam bir təhsil, o yurtdan gözləmə sağlam bir nəsil. Sərvətsiz bir xalqa sərvətdir elm. Elmsiz sərvətdən xalqa nə hasil. Ona görə də hər bir kəsi elmli olmağa, hər bir insanı Azərbaycanın yox, dünyanın 12 dənə güclü elmi var, astroloji elminə köklənməyə çağırıram. Mən çox heyfsizlər edirəm ki, məni başan duya düşən insanlar var. Şəxsən məni izləyən evdəki qadınlar var, ağbirçəklər, ağsaqqallar. Mənim ünvanıma xoş sözlər, xoş səslər göndərirlər, deyir Cərula müəllim. Xahiş eləm əqidənlə dönmə, ətrafındakı dostları, yoldaşları da bu elmin inkişafında, Azərbaycanı marifləndirməsində yardımcı ol. Doğrudan da sən düz yol seçmisən. Mən sadəcə yenə deyirəm ki, mənim maraq dairəm insanların xoşbəxt yaşamasıdır, insanları xoşbəxt görməkdir. Və sevgi nikah astroloq olduğuma görə məni çox insanlar tanıyır və hər bir ailədə düzgün ər-arvad, düzgün qonşuluq, düzgün bacı-qardaş yenə olmaqdan ötürü bürclərin uyuşmasını, bir-birinə uğurlu olmasını hər bir adama tövsiyə edirəm ki, maraqlansınlar. Ər-arvad münasibətlərində sevgi nikah astroloqu olduğuma görə 144 nikahın 70-si uğurlu nikaha səsləyirəm ki, ər-arvad uğurlu nikaha giribsə, illəri də qaban,
yenə deyirəm ki, özündən 4, 8, 12 yaş fərqli insanlarla ailə həyatı qurubsa, mən deyəlim ki, orada 90 yaş yaşayacaqlar, özü də xoş əyyamlarla gülə-gülə və hər bir insana əgər Allah Taala ağıl veribsə, yenə deyirəm ki, su ünsürlərinin 60 gram, od ünsürlərinin 120 gram, hava ünsürlərdə 80, torpaq ünsürlərdə 100 gram ağıl var. Ağılın azı çoxu yoxdur. Əgər insanlara şuur veribsə, o 60 gram ağılla xarikələr yaratmaq olar. Ona görə də heç kim inciməsin mənim sözümdən. Əgər mənə həmdəm, mənə sirdaş, mənə yoldaş, mənə kömək eləmək istəyənlər mənim nömrəmə telefon açdınlar, bildiklərini də mənə desinlər, mən də bilgilərimə qatım, daha da bilgili olun və insanları marifləndirim. Sağ olun, bugünkü verilişim çox çəkdi, ona görə ki, mənim ətrafımda olan qabanlar məni yetərincə bir növ astrolog ediblər. Ona görə də mən yanıqlı danışmadım. Heç nə demirəm. Mən bir onu deyirəm ki, müsbət ildə doğulan 6 il var, 6 dənə mənfi il. Nə ola ki, məsələn, mən it ilindənəm, qaban ilini mən yenə deyirəm ki, bacımdır, qardaşımdır, ən yaxın dostumdur, qonşum çox istəyirəm. Deyirəm, mən istəyənin 51%-ni səndə istəmənin, nə olar? Sən niyə 51-dən 49-37%-ə düşürsən? Onda cırnıyıram, mən də onların, yenə deyirəm ki, mədəni sürətdə sözünü deyəndə o adamdan düşürəm düşman. Ona görə də yenə məni izləyənlər çox olacaq, mənə dəyər verənlər də sağ olsun, dəyər verməyənlər də ancaq ümumiyyətcə bu elmdən bixəbər insanlar həyatdan nakam gedirlər və heç bilmirlər. Heç ağzının dadını, həyatın ləzzətini də çıxara bilmirlər. Ona görə də bu elmi Allah Taala insanlara göndərib, heyf ki, bizim Azərbaycan bu elmdən bəhrələnmirlər. Və ona görə də mənim YouTube kanalıma abunə olun və mənim verilişlərimi yenə davamını görəcəksiniz. Gələn ay keçi ili haqqında olacaq. İndi mən orta yolu tutmuşam. Ümumiyyətcə, mən yetərincə qaban ili, keçi ili haqqında, meymun ili haqqında xoş sözlər deyəcəm. Ona görə ki, hər kəsin mənfisi də var müsbəti. Ancaq ümumiyyətcə, eqoizmdən uzaq olmağa çağırıram hər kəsi. Mehriban olaq və bugün Azərbaycanımız gözəl bir çiçəklənmə dövrünü yaşayır. Biz düşmanlarımız üzərində çox yüksək qələbə qazanmışıq, torpaqlarımız öz əhatə dairəsindədir və dünyanın gedişatı bizi narahat edir. Bugünlərim ən təriflədiyimiz xaçpərəst dünyasında xristiyanlar əmoğlu, əmoğlu ilə 8 aydır elə bil ki, vətəndaş müharibəsi elan ediblər. Bunun da çox bir pis cəhətləri var və biz bir Azərbaycanlı olaraq, yenə deyirəm ki, hər iki xalqa, Rus və Ukrayna xalqına səmimiyyət və müharibənin dayanmasını arzulayaq ki, bütün cahanda, bütün dünyada, bütün tərəkkibpərvər bəşəriyyətdə heç vaxt müharibə olmasın və bu elmin gözəlliyi insanlara naxış vursun. Sağ olun.